Sosial müdafiə ehtiyacı olan az təminatlı gənclərə dövlət və ya bələdiyyə mənzil fondunun yaşayış sahələri veriləcək. Bu, Milli Məclisin bugün keçirilən iclasında müzakirəyə çıxarılacaq mənzil məcəlləsinə təklif edilən dəyişiklikdə əksini tapıb. Beləliklə, sosial kirayə müqaviləsi əsasında bu məcəllə ilə digər qanunvericilik aktları ilə müəyyən edilmiş əsaslarla yaşayış sahələrinə ehtiyacı olan hesab edilən az təminatlı vətəndaşlara, o cümlədən sosial müdafiə ehtiyacı olan az təminatlı gənclərə dövlət və ya bələdiyyə mənzil fondunun yaşayış sahələri veriləcək. Layihə plenar iclasda səs verməyə çıxarılaraq birinci oxunuşda qəbul edilib.